çünkü teatrda jurnalistika sahasında da bizim ciddi kadro çatışmamazlığı mevcuttur. Kadrolar hazırlanmaktadır. Bir vaxta... Ama bazı məqamlarda böyle özel üniversitelerinde mühendis üstünlükleri olur. Biz böyle çevirdik bakımından hansı bir konkret var. Dünyanın qabaqcıl ölkəsində necə yetişdirilmişsə, onların təcrübəsi, onların elmi, onların səviyyəsi yüksəkdir. Bugün Azərbaycanda fəaliyyət göstərən Xəzər Universitetinin təsisçisi, həmçinin Gürcüstanda fəaliyyət göstərən Şərq Qərb Tədris Universitetinin həm təsisçisi, Gürcüstan Milli Elmlər Akademiyasının həqiqi üzvü Professor Hamlet İsaxanlı ilə çox maraqlı bir görüşümüz baş tutdu. Görüşdə Gürcüstan Azərbaycanlılarını narahat edən təhsil sahəsində yaşanan problemləri müzakirə etdik. Biz Gürcüstan Ziyalıları adından Hamlet İsaxanlıya Şərq Qərb Tədris Universitetində bir neçə fakültə və departamentlərin yaradılması ilə bağlı müraciət etmişik. Çox təəssüflər olsun ki, Gürcüstanda təhsil sahəsində bir sıra problemlər yaşanır. Gürcüstanda fəaliyyət göstərən Azərbaycan məktəblərinin sayı hilbəil azalmaq üzrədir və məktəblərimizdə kadr çatışmamazlığı mövcuddur. 10 ildən artıqdır ki, Azərbaycan dili və ədəbiyyat ixtisası üzrə müəllimlər hazırlanmır və bu problem bir tək Azərbaycan dili ədəbiyyat müəllimləri ilə bağlı deyil, həmçinin digər sahələr üzrə, tarix, fizika, kimya və s. sahələr üzrə də kadr çatışmamazlığı mövcuddur. Həmçinin teatr və jurnalistika sahəsində də ciddi kadr çatışmamazlığı mövcuddur və biz düşünürük ki, Şərq-Qərb Universiteti vasitəsilə bu problemləri, kadr çatışmamazlığı problemini həll edə bilərik. Həmçinin bu universitetdə iki dilli kadrların, Azərbaycan və Gürcü dilini yüksək səviyyədə bilən kadrların hazırlanması da mümkündür. Mən buralıyam, öz vətənimə gəlmişəm, baxmayaraq şimdi Bakıda yaşayıram. Amma burada da biz Gürcüstan Azərbaycanlıların təhsilinə, oradakı intellektual gücün güclənməsinə, buna bir kömək eləmək istəyirik. O məqsədlə biz bugün yəqin müzakirə edirik ki, nəyə ehtiyac var, nə problemlər var, orta təhsil sahəsində, ali təhsil sahəsində, ali təhsil sahəsində bir kasıbçılıq var burada, öz belə deyək, kadrları yetişdirilmir. O məsələləri biz müzakirə edirik ki, nələr eləmək lazımdır. Görə bizim ziyalıların fikrini dinləmək lazımdır, çünki buranın problemlərini burada yaşayanlar bilir. Onlardan soruşmaq lazımdır. Və biz də imkanımız dairəsində həm öz şəxsi imkanlarımızı, universitetimizin imkanlarını, Azərbaycan belə deyək ki, hökumətinin köməyini, Gürcüstan hökumətinin köməyini müəyyən dərəcədə təşkil edərək problemlərin həll istiqamətində çalışmaq istəyirik. Çalışırıq bu istiqamətdə.